Nə birləşdirir onları ay uşaqlar? İbrahim Borçalıdan şok açıqlama. Müğənni bəzi sənətçilərin hansı sirlərini açdı? Mən bunu həmişə üzlərinə də deyirəm. Deyirəm biraz adınızı qoruyun. Haqqı valla. İbrahimi Səlimlə bir araya gətirən nə oldu? Az sonra. Skripkaçı Səlim və İbrahim Borçalı bir araya gəldilər. Səbəbi də yenə də iş birliyidir. Səlim İbrahimin Ana Mənə Layla deyə adlı mahnısını skripkada ifa edib. Təbii ki, İbrahim də oxuyub. Layla de, Ana Mənə Layla de. Bizim gənclərimiz dinləyəcək. Yəni ki, o gənc, bu dəqiqə bilirsiniz ki, gənclər hamısı disko xoşlayır, ritm xoşlayır və ritmlə bunu tutmaq, bu bir güllərlə iki dovşan vurmaqdır məncə. Dünən bir yerdə idi, zəng gəldi ki, İbrahimin dostları zəng vurmuşdu, Dubaydan zəng vurmuşlar ki, İbrahim mahnı verib bir dənə qulağa saldı. Artıq elə mahnı artıq oradan sifariş olunur ki, mahnı qulağa. İnşallah onun klipində də Səlimlə bir yerdə olacaq. Söhbət arası, müğənni yeni diskini də təqdim etdi. Sənətçinin yeni və köhnə mahnılarının hamısını bu diskdə dinləyə bilərsiniz. Yeri gəlmişkən təzə MP3-də çıxıb, starları göstərir. Onu sizə hədiyə verəcəm. Düzü, belə Ana Laylası, Dön Geri, albomun adı Dön Geridir. Elə onu da çıxartdıq. Bu yaxınlarda Sankt-Peterburq şəhərində konsert verən İbrahim Borçalı konsertindən ürək dolusu danışdı. O konsert çox super keçdi. 16-17 min adam var idi, 18 min. Onu Sankt-Peterburqda oldu, ondan qabaq Yaroslavda oldu. Sankt-Peterburq şəhərində də Aysel Temurzadə idi. Aysel Temurzadə idi, xatirə idi, mən idim. Bir də ki, oranın öz dərnəyin rəqs qruplarızadır. Bir belə sinariyla qəşə bir konsert elədi. Təşkilatçı ilə gördüyümüz olan. Mənim həyatım sənindir, sənindir. Mənim həyatım sənindir, sənindir. Sənsiz həyat mənə çox çətindir. Sənsiz həyat mənə çox çətindir. Mənim həyatım sənindir, sənindir. Mənim həyatım sənindir, sənindir. Sənsiz həyat mənə çox çətindir. Sənsiz həyat mənə çox çətindir. Ay İbrahim, deyirsən ki, verdiyin konsertdə 17-18 min tamaşaçını ətrafında toplaya bilmişdin. Yaxşı, bəs Azərbaycanda konsert versən necə? Respublika sarayında konsert verəsi olsan, konsertinin anşlaqla keçəcəyindən əminsən? 100%. Amma burada nəysə, hələlik içimdən gəlməyib ki, konsert eləyəm, nə bilim. Ola bilər, ola bilər, deyim, yox, səbəbi nədir? Səbəbi nədir, ola bilər, mən oradakı konsertdən hələ böyük pulda qazanırıq. Amma burada konsert verən insanlar deyir ki, özümdən nə qədər asfalt getdi, ona görə qorxub eləməyib bəlkə də. Amma düz fikirdir, bir dənə eləyəcəm. Amma mən özümə inanıram. Söz arası, İbrahim Borçalı şok bir açıqlama da etdi. Müğənni bəzi sənətçilərdən giləylənərək onların sirrinin üstünü açdı. Restoranda, nə bilim, 37 nəfər, 50 nəfər insan yığılmır. Restoranda gəlib yeyib içirlər, onlar da oxuyur, sonra gəlirlər, qastroldan gəldim. Bunu mən həmişə deyirəm, mən bunu həmişə üzlərinə də deyirəm, deyirəm, biraz adınızı qoruyun, haqqı valla. Yəni ki, mən, yəni siz jurnalistlər deyin ki, gələn müğənniyə kadr göstər, görüb konserti harada vermişsiniz. O kadrsız, dil sümüsüzdür, danışa bilər. Mən də gəlim yalanını deyim, boyda qalın, düz deyirəm, valla gəlim belə səmimi açıqlayaq. Gələn müğənnidən kadr tələb eləyin ki, konserdə harada verin. Eşitdiniz də, ay sənətçilərimiz, bundan sonra İbrahimin sözünə əməl edəcək. Müsahibənizdə xaricdə konsert verdim desəz, sizdən konsertin görüntüsünü tələb edəcək. Başladığımız kimi də bitirməliyik. Təəssüflər.